Azərbaycan Dövlət Aqrar Universitetində fəaliyyət göstərən muzeylərə yanaşma fərqlidir. Belə ki, müəllim və tələbə heyəti muzeylərə dərs vəsaiti kimi yanaşır, toplanan materiallardan tədris üçün istifadə edirlər. Elə Anatomiya Muzeyində də heyvan və insan anatomiyası fənlərinin tədrisi həyata keçirilir. Baytarlıq, əczacılıq, balıqçılıq və zoo mühəndisliyi ixtisaslarının tələbələri son 7 ildə anatomiya fənnini mənimsəmək üçün bu muzeydən səmərəli istifadə edirlər. Anatomiya Muzeyi 1932-ci ildə heyvandarlıq kabineti kimi yaradılıb. 1932-1953-cü illərdə Moskva və digər yerlərdən sümük əzələ preparatları gətirilib, bununla da Anatomiya Muzeyinin əsası qoyulub. Hazırda muzeydə 24 ədəd ayrı-ayrı heyvanın daxili orqanının modeli, 7 ədəd heyvan skeletinin sagital kəsiyi, 15 ədəd müxtəlif heyvanların skeletləri, 11 mülyaş, 9 müqəvva, 2 insan skeleti var. Bundan əlavə muzeydə 100-ə yaxın müxtəlif heyvanların sümükləri mövcuddur. Patoloji Anatomiya Muzeyində isə interaktiv dərslərin aparılması üçün hər bir şərait yaradılıb. Yeni təmirdən çıxmış, müasir tələblərə cavab verən binada yerləşən muzeydə Azərbaycanda geniş yayılan xəstəliklərə aid 2000-ə yaxın eksponat var. Burada patoloji anatomiya fənninin tədrisi üçün həm mühazirə, həm də laboratoriya dərslərini aparmaq mümkündür. Laboratoriya dərsləri mikroskoplardan və makroskopik muzey aparatlarından istifadə etməklə yerinə yetirilir. Müasir standartlara cavab verən bu təhsil prosesi tələbələrə həm öyrənmək, həm də öyrəndiklərini təcrübə vasitəsilə həyata keçirmək imkanı yaradır.